Salam herkese. Bugün yeni toxmağı öyrənənlər üçün toxma dərslərinə start veririk və demək olar ki sıfırdan toxmağı öyrədəcəm sizə Allahın izni ilə və ilk olaraq milçək ilə toxmağa başlayacağıq. Əgər qismət olsa gələn dərslərimizdə bir neçə dərsdən sonra mil ilə toxmağı da sizə başa salaram. İnşallah. Milçələrimiz müxtəlif ölçüdə olur. Mən görürsüz sapda götürmüşəm. Orta qalınlıqda. Nə çox nazik, nə çox qalın olmayan bir sapdır. Və milçə seçərkən onların nömrələrinə fikir verin. Baxın, görürsüz burada nömrələri qeyd olunur. 3 nömrəli milçədir bu. Daha nazik saplar üçün nəzərdə tutulub. Sonra bu. Bu neçə nömrə? Bu 3,5-dır, 3,50, bu 4-dür. Milçə alarkən mütləq onların nömrələrinə fikir verin. Deməli, daha qalın milçələrimiz də var. Deməli, 4,5, 5. Bax, görürsünüz, bunlar da 6 və 7 nömrəli milçələrdir. Bu qalın milçələr çanta toxuyarkən daha çox gərəkli lazımlı olur. Ona görə onları bir kənara qoyaq. Bizim bugünkü orta ölçümüz sapa 4 nömrəli milçə ilə toxuyacağım. Və nədən başlayım, necə başlayım deyənlər bu videoları izləməklə demək olar ki, toxuma dərslərini sıfırdan öyrətməyə çalışacağım sizə. Ona görə də sizə daha çox dəyərli gərəkli məsləhətlər verəcəm. Bir məsləhətim də odur ki, sizə dərsləri izləyərkən mən eyni zamanda öyrətdiyim dərslərin, öyrətdiyim yolların sxemlərini də çəkəcəm sizə. Görürsünüz, birinci dərsdə qeyd eləmişəm zəncir, atmasız ilmə, bir atmalı ilməni toxmağı öyrətmək fikrim var bugün sizə. Yaxşı olar ki, bir dəftər ayırasız, bir dəftərçə ayırasız və həmin bu dərslərdə olan sxemləri də qeyd eləyəsiz. Bu sizə gələcəkdə hər hansı bir əşyanı toxuyanda və yaxud tutaq ki, uşaq paltarı toxuyursunuz və yaxud corab toxmaq istəyirsiniz, eləcə də papaq, şərf toxmaq istəyirsiniz. Bunları toxuyanda bu sxemlərin sizə çox böyük köməyi olacaq. Gələcəkdə hər hansı bir sxem əlinizə düşərkən artıq sizə onu kimsə toxuyub öyrətməyə, göstərməyə gərək olmayacaq. Sxemə baxan kimi siz onları oxumağı bacaracaqsınız və bu sxemlər vasitəsilə özünüz müstəqil toxumağı öyrənəcəksiniz. Hər hansı bir modeli toxumağı bacaracaqsınız. Ona görə də bir dəftərçə ayırıb bunları qeyd etsəniz daha. Qeyd elədiyim kimi, deməli, 4 nömrəli milçə ilə toxuyacağım bu sapdan və ilk öncə gördüyünüz bayaq zəncir qeyd eləmişdim. Sizə ki, zəncir toxumağı öyrənəcəyik. Sxemini əvvəlcə başa salım sizə. Çox sxemlərdə görəcəksiniz. Bax, belə xırda dairələr şəklində verilir zəncirlər və yaxud da sadəcə nöqtələr qoyurlar. Zəncirlərin sayını həmin bu nöqtələrin sayına əsasən müəyyən edirik. Neçə nöqtəmiz varsa, yəni o qədər zəncir toxumalıyıq. Tutaq ki, burada 2, 4, 6, 8, 10, 12, 13 dairə, xırda dairə çəkmişəmsə 13 dənə zəncir toxumalıyıq. Məsəl üçün də, yəni hər hansı bir modeli izləyərkən, siz sxeminə baxarkən orada görəcəksiniz ki, zəncirlərin sayı dəqiq verilib və həmin o zəncirlərin sayını onların elə saymaqla biləcəksiniz ki, burada neçə zəncir toxumalıyam həmin modeldə. İlk olaraq zənciri başlamaq üçün, baxın, sapı bu şəkildə tuturuq əlimizdə. Deməli, bir-birinin üstünə qoyuruq. Baxın, belə. Üst-üstə qoyuruq. Belə. Sanki düyün eləyəcəkmiş kimi. Bax, belə bu cür qoyum üst-üstə. Sanki düyün eləyəcəkmiş kimi buradan o dairənin içərisindən sapı çəkirik. Və görürsünüz, belə bir ilk ilməmiz yaranır. Bu bizim ilk ilməmizdir. Bundan başlayıb artıq biz növbəti zəncirləri toxuyacaq. Çox da sıxmayın ki, ilmənin böyüklüyünə nəzarət eləyə bilərsiniz. Baxın, daha bir daha göstərim sizə. Deməli, sapı üst-üstə qoyuruq, üst-üstə gətiririk.
Ve bu şekilde həmin o dairədən ilk ilməyimizi formalaşdırırıq. Çox bərk etməyin bu düyünü ki, siz növbəti ilməni, ilk ilməmizin ölçüsünü normal hala sala biləsiniz. Yəni, düyünü çox bərk etməyin. Baxın, bu bizim ilk ilməmiz oldu. İlk ilmədən başlayaraq zəncirləri toxumağa davam edirik. Bu cür ilk ilməmiz yarandı. Baxın, bu şəkildə tutursunuz ilmədən və ilk ilməni toxuyarkən milçəni həmin ilmənin içərisinə salırıq. Sapı həmişə barmağımızın üstündə saxlayırıq. Baxın, şəhadət barmağımızın üstündə saxlayırıq sapı. Bu da köməkçi qalan artıq sapımızdır. Onu da əlinizdə saxlayın bu şəkildə. Və hansı ki tərəfinə toxuyacağıq, o uzun sapımızı da barmağınızın üstündə bu şəkildə saxlayın. Görürsünüz, bizim ilk ilməmiz və milçəni mən həmin o ilmədən içəri keçirdim. Və barmağımın üstündəki sapı, baxın, bax bu şəkildə barmağımın üstündəki sapı altdan sapı götürərək milçə ilə, bax bu şəkildə mən həmin o birinci ilmədən sapımı çıxardıram və ikinci ilməni formalaşdırıram. Görürsünüz, artıq iki dənə ilmə görünür, birinci və ikinci ilmə. Baxın, bir də təkrar eləyim. Bu köməkçi sapı əlinizdə tutursunuz. Baxın, buradan tutursunuz. İlməyə daxil oluruq. Barmağımızın üstündə bizim əsas toxuduğumuz sap var. Ona altdan milçə ilə daxil oluruq, sapı götürürük və boş zəncirin içərisindən ilməmizi, təzə ilməmizi keçirib yaradırıq, yeni ilmə yaradırıq. Yenidən ikinci zənciri toxumaq üçün yenə də baxın bu şəkildədir, milçəm ilmənin içərisindədir. Sapın altından milçəmi salıram, sapı götürürəm milçənin ucu ilə və zəncirdən keçirirəm. Baxın, bu artıq bizim zəncir toxumağımıza başlanğıcı. Artıq zəncirdə 3 ilməmiz var. Yenə də bu şəkildə davam edirəm. Altdan götürürəm sapı və zəncirdən keçirirəm. Baxın, görürsünüz. Bir daha göstərim. Altdan götürürəm, boş zəncirdən keçirirəm. Sadəcə burada bir məsləhət verim sizə. İlmələri çəkərkən çalışın hamısı eyni böyüklükdə olsun. Görürsünüz, bir sümbülü xatırladan bir toxunuş yarandı burada. Əgər birini belə həddindən artıq çox çəksəz və yaxud da birini ümumiyyətlə çəkməməsəz milçədə saxlasaz, sonra yenidən o toxuduğunuz milçəni həmin bu yeni ilmənin içərisindən çəkib çıxartmaq sizə çox narahat olacaq, çətin olacaq. Ona görə ilmələri toxuyarkən milçənin qalınlığına əsasən çox da boşaltmayın. Milçə rahat girib çıxacaq tərzdə o boşluq kifayət eləyir. Bütün ilmələrin eyni ölçüdə olmasına diqqət eləyin ki, sonradan artıq yeni toxunuşun başlayanda, ikinci sıramıza gələndə o sizə səliqəsizlik yaratmasın. Əl işiniz səliqəli və gözəl alınsın. Bəli, bu artıq biz zəncir toxuyuruq. Yenə də davam edirəm zənciri. Deməli, baxın, görürsünüz. Altdan saldım, sapı götürdüm, çəkdim və ilmədən çıxartdım. Çıxardaraq biraz nisbətən boşaldıram ki, bütün ilmələrim eyni ölçüdə, eyni böyüklükdə olsun. Bu şəkildə zəncirimi davam etdirirəm. Baxın, bu artıq bizim zəncir toxunuşumuz oldu. Boş zəncir. Boş zəncir toxuyuruq bununla. Bəli. Zəncirlərimizi saya da bilərik. Baxın, hər sümbülün dənəsi bir zəncirimizdir, bir ilməmizdir. Baxın, indi sayaq neçə zəncir toxuduq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14 dənə zəncir toxudum. Baxın, görürsünüz, bu cür sümbül şəklində alındı. Hamısı eyni böyüklükdə, eyni ölçüdə. Əgər mən birini çox çəksəm ilməmi, boş saxlayıb yenidən bir zəncir götürsəm, baxın necə eybəcər alınacaq, buna baxın.
bu boyda götürsəm zəncirlərimi. Baxın, indi növbəti toxunuşdan onları asanlıqla seçmək olur. Səliqəsiz ilmələr asanlıqla seçilir. Baxın, bununla təbii ki, bu toxunuşun arasında nə qədər fərq var. Ona görə də ilmələrinizi çəkərkən mütləq ölçüsünə fikir verin. Çox dartmayın, həddən artıq da sıx saxlamayın ki, hamısı eyni böyüklükdə, eyni ölçüdə olsun. 14, bu da 15. 15 dənə toxudum və indi artıq zəncir toxumağı bacardım. Siz rahat öyrənəsiz deyə, məsələn, zəncir atmağı çoxlu məşq eləyin. Tutaq ki, bax, 1 metr zəncir toxuyun bu cür. 1 metr toxuyun zəncir ki, əliniz alırsın milçəyə. Əliniz alırsın və normal böyüklükdə, hamısı eyni böyüklükdə olan zəncirlər toxumağı bacarasınız. Baxın, bu cür davam eləyin. 1 metr, metrə yarıma kimi boş zəncir toxuyun. Baxın və sonra sökün. Yəni, sizə bu zəncir toxumaq sadəcə məşq eləmək üçün deyirəm ki, bir xeyli müddət əliniz alırsın deyə ilk olaraq bunu öyrənə bilərsiniz. Yəni, artıraraq uzunluğunu öyrənə bilərsiniz. İndi biz artıq zəncir toxumağı öyrəndik. İndi biz keçirik, baxın, atmasız ilməyə. Yəni, ikinci mövzumuz atmasız ilmədir. Gördüyünüz kimi, baxın, yenə də bunlar boş zəncirlərdir, dairələr. Hər dairənin üzərində bir xırda xətt çəkilib. Bunlar artıq atmasız ilməmizdir. Deməli, zəncirlərimizin sayı nə qədərdirsə, atmasız ilmələrimizin də sayı o qədər olacaq. Yəni, hər zəncirin üstündə biz bir ilmə toxuyacaq, bir atmasız ilmə. İndi gələn atmasız ilməni sizə başa salın. Baxın, bu zəncirimizin düz üzüdür, bu da tərs üzüdür. Baxın, tərs üzü bu cür görsənir. Bu da artıq düz üzüdür zəncirimizin. Deməli, sonuncu ilməmiz, milçəni keçiririk sonuncu ilməmizə və birinci ilmədən deyil, baxın, görürsünüz, milçəni keçirdiyim ilmə heç onu saymıram. Sonra gəlir birinci ilmə. Mən birinci ilmədən daxil olmayacağım. İkinci ilməyə daxil olub sapımı çəkəcəm. Deməli, milçə qaldığımız ilməni, milçə olan ilməni saymırıq. İkinci ilməni də saymırıq. Üçüncü ilmədən, baxın, yəni birincidən yox, belə çıxır da bu milçə olan ilməni nəzərə almıram. Birinci yox, ikincidən daxil oluram. Baxın, bu şəkildə. Baxın, bu şəkildə birinci sapımı götürürəm. Bax, bu sümbülün iki hissəsi var. Görürsünüz, biz altdadır, bir də üstdədir. Baxın, hər sümbülü yaradan ilmələr var. Deməli, birincidən yox, ikinci ilmənin üst sapından daxil oluram. Barmağımın üstündəki sapı çəkirəm həmin ilmədən. Yenə də eyni böyüklüyə fikir verirsiniz. Çox dar, çox boş olmasın. Və gördüyünüz kimi artıq milçəmin üstündə 2 dənə ilmə yarandı. Mən yenidən barmağımın üstündəki sapı altdan götürürəm milçə ilə. Həmin bu 2 ilmənin içərisindən sapımı çəkib çıxarıram. Bu artıq bizim birinci ilməmizin toxunuşu oldu, atmasız ilmə. Baxın bir daha. İndi bu artıq birinci sümbülü toxudum. İndi ikinci sümbülün üst qatına yenə də baxın. İkinci sümbülümüzün üst qatından, baxın, daxil eləyirəm. Baxın, burada da altdakı qatıdır. Üst qatından daxil elədim. Daxil olandan sonra barmağımızın üstündəki sapı çəkirəm. Deməli, rahat olması üçün bu cür şəkildə çəkin. Çəkdim. 2 ilmə yarandı. Yenə də altdan sapı götürərək bu 2 ilmədən sapımı keçirirəm və ilməmi formalaşdırıram. Və nəhayət yenə də növbəti ilməyə daxil oluram. Baxın, bu sümbülümüzün üst qatındakı saplar daxil oldum. İlməmi çəkdim. Yenə də sapın altından götürərək 2 ilməmin içərisindən sapımı çəkirəm. Baxın, bir daha göstərim. Baxın, artıq toxunduğum sümbüllər orada açıq aydın görsənir.
Deməli, növbəti sümbülümüz bunu toxumuşuq. Növbəti sümbülümüz bu olacaq. Baxın, növbəti ilmə həmin o sümbül kimi hissənin baş tərəfindəki, üst qatındakı sapı içərdən daxil oluram. Daxil olan kimi sapımı elə oradaca çəkirəm. Sonra yenə barmağımızın üstündəki sapı altdan götürürük və iki ilmənin içərisindən keçiririk. Bu şəkildə. Baxın, bir daha yavaş-yavaş göstərim. Hər sümbülə orada ayrıca daxil olun. Heç birini boş saxlamaq olmaz. Görürsünüz, bak, 1, 2, 3, 4. Hamısının üst qatındakı saplara baxın. O deşikdən giririk içəri. Sapımı götürüb çıxıram. Və barmağımın üstündəki sapı altdan götürüb 2 ilmədən keçirirəm. Bu şəkildə davam edirik axıra qədər. Yenə də ilmələrin hamısının eyni qaydada olmasına, eyni ölçüdə, eyni boşluqda olmasına fikir verin ki, əl işiniz səliqəli eyni qaydada alınsın. Yoxsa birini boş, birini dartıb götürəndə, sıx götürəndə toxuduğunuz əl işi o qədər də səliqəli görsənməyəcək. Baxın, gəldim, çıxdım sıramın sonuna. Sırada sonda sonuncu ilməm qalıb. Yenə də daxil oluram o sonuncu ilmənin üst qatındakı deməli sapa. Yenə barmağımın üstündəki sapı çəkib götürürəm və sapı altdan salaraq 2 ilmədən çəkib sıramı bitirirəm. Baxın, bu şəkildə bizim birinci sıramız artıq hazır oldu. İndi mən sizə ikinci sıranı hörməyi öyrədəcəm, toxumağı öyrədəcəm və necə dönməyi öyrədəcəm. Bax, burada diqqətli olun. Gəlib sona çatdıq. Sona çatdıqdan sonra, baxın, artıq yenə milçəmdə bir dənə ilmə qalıb. Bir boş zəncir atırıq. Baxın, bir boş zəncir attım. Bu mütləq vacibdir. Boş zənciri atmasanız əgər əl işiniz düzgün şəkildə, dörd bucaqlı şəklində alınmayacaq. Bu dörd bucaqlını tam formalaşdırmaq üçün, baxın, yenə göstərirəm. Bu sonuncu ilməmdir. Sonuncu ilməyə gəlib çatırıq. Axır sıramızın sonundayıq. Sonuncu ilməmizi toxuyandan sonra dönmək üçün əvvəlcə ilk olaraq bir boş ilmə atıb. Bir boş zəncir çəkirik. Baxın, bir boş zəncir götürdüm. Artıq zəncir götürməyi ilk toxunuşda mən sizə artıq öyrətmişəm. Zəncir çəkməyə necə olduğunu bilirsiniz. Zənciri çəkdim və əlimdəki əl işimi çevirirəm. Baxın, bu şəkildə çevirdim. Çevirdikdən sonra artıq ikinci sıramın toxunuşuna davam edirəm. Boş zəncirimi çəkmişəm. Görürsünüz, burada birinci ilməyi yox, ikinci ilmədən başlayacağım əvvəlcə. Birinci ilməni boş saxlayırıq, ikinci ilməyə daxil oluruq. İkinci ilməyə daxil olarkən, baxın, necə daxil oluram atmasız ilməni toxuyanda. Görürsünüz, baxın, burada da yenə sümbüllər şəklində görsənir ilməmiz üstdən baxarkən. Bu sümbüllərdə daxil olarkən, həmin o birinci ilməni boş saxlayıram, ikinci ilməyə girirəm. Baxın, necə girirəm ora. Orada ilməyə daxil olarkən o sümbülün hər iki sapını götürürük artıq bu dəfə. Birinci toxunuşda fikir verdisə, biz sümbülün bir sapını dartırdıq, bir sapını daxil olub ilməmizi çəkirdik. Burada isə artıq sümbüllərin hər ikisini ilmə şəklində daxil olub, barmağımın üstündəki sapdan ilməmi çəkirəm. Baxın, çəkdim. Yenə də milimin üstündəki ilmə yarandı. Yenə barmağımın üstündəki sapı altdan daxil oluram və 2 milçədən, 2 mildən ilmədən onları keçirirəm. Baxın, növbəti dəfə yenə növbəti ilməyə daxil oluram. Baxın, daxil olarkən mütləq nəzarət eləyin ki, hər iki sümbülü götürdünüz. Hər iki sümbülün ləçəklərini, yarpaqlarını belə deyim sizə də. Görürsünüz, bax, milçəmi elə saldım ki, mən o dəlikdən bu sümbülün hər iki yarpağı milçənin üstünə düşdü. Milçəyə götürdük, ora daxil olan kimi barmağımın üstündəki sapı çəkirəm
Yenə barmağımın üstündəki sapı altdan daxil olub, hər iki ilmədən sapı keçirdirəm. Növbəti bax, yenə də keçirdim. Baxın, yenə də eyni kimi sümbüllərin hər iki ləçəyi milçəmin üstündə qalır. Keçirdim, sapımı götürdüm və yenə barmağımın üstündəki sapdan altdan daxil olaraq sapı götürüb 2 ilmədən çəkirəm. Bu adlandı axır sizin atmasız ilmə ilə toxumağımız. Biz artıq atmasız ilmə ilə toxumağı bacardıq. Baxın, yenə də gəldim, çıxdım. Toxuya toxuya gəlirsiniz bu şəkildə axıra qədər. Yenə də deyirəm, ilmələrin böyüklüyünə, dartılmasına xüsusi fikir verin ki, əlinizdəki iş səliqəli və gözəl alınsın. Baxın, gəldik çatdıq sıramızın sonuna. Sonuncu sapımız, ilməyimiz qaldı. Yenə də oradan daxil oluram. Baxın, sonuncu sümbülümüz. Görürsünüz, daxil oldum. Oradan yenə barmağımın üstündəki sapdan çəkib çıxardıram. Və yenə də barmağımın üstündə olan sapı altdan götürərək 2 ilmədən dartıb çıxardıram. Baxın, bu da bizim sonuncu ilməyimiz idi. Toxunda hazır oldu. Bax, bu şəkildə artıq biz atmasız ilmə ilə toxumağı bacardıq bu şəkildə. Yenə də davam eləmək üçün bayaqki kimi. Birinci, ilk öncə boş zəncir atıram. Boş zənciri çəkəndən sonra əlimdəki işi, baxın bu işi bu şəkildə çevirirəm. Çevirirəm və toxumağa davam edirəm. Toxumağa davam edərkən yenə də birincini boş saxlayırıq ilk olaraq. İkinci ilmədən daxil oluruq. Yenə də baxın, sümbüllərin hər ikisi milçənin üzərində qalır. Daxil olub sapı götürürük. Eyni qaydada toxumağa davam edirik. Mən burada bir məsləhət verim sizə indi. Bax, bu toxunuşu tam alındırmaq üçün, yəni mənim toxuduğum qədər sizə kifayət eləməyəcək. Bunu əlinizdə məşq elətdirmək üçün bu atmasız ilməni haradasa bir 15 cm, 20 cm uzunluğunda bu hörgünü davam elətdirin ki, əliniz tam toxumağa öyrəşsin. Yəni, ən sadəsi bu atmasız ilmədir. Yaxın yenə də gəldim, çıxdım sonuncu ilməmə. Sonuncu ilmədən daxil oluram. Baxın, sonuncu sümbülüm. Daxil oluram, onu da toxuyuram və ilməmi bitirirəm. Bax, bu şəkildə görürsünüz. Bizim atmasız ilməmiz bu şəkildə davam edir. Qayıtmaq üçün yenə də eyni qaydada əvvəlcə boş zəncirimi atıram. Boş zəncirimi atandan sonra çevirirəm. Çevirdikdən sonra yenə də birinciyə yox, ikinci ilməyə daxil olaraq sapımı götürürəm və toxumağa davam edirəm. Yenə də deyirəm, bunu tam öyrəşənə qədər, əliniz tam alışana qədər, bax, mənimki kimi sürətlə toxumağı bacarana qədər, eyni zamanda bütün ilmələrin böyüklüyünə, eyni qaydada olmasına fikir verərək, bunları toxumaq üçün mütləq siz praktika eləməlisiniz. Praktika eləmək üçün də ən azı bir 15-20 cm uzunluqda, bax, bu hörgünü davam elətdirin. Bu hörgünü uzadın. Haradasa bir 15-20 cm uzunluğunda hörün ki, əliniz alırsın. Və nəhayət, bunu bacardıqdan sonra, atmasız ilməni toxumağı bacardıqdan sonra, keçirik biz sizinlə, baxın, bir atmalı ilməyə. Baxın, fikir verirsinizsə, yenə də təzə zəncir eləyib başlaya da bilərsiniz bunu. Və yaxud da, indi mən təzə zəncirdən də başlamağı göstərəcəm sizə atmalı ilməni. Amma hal-hazırda idi bu toxuduğumuzun üzərində davam eləyəcəm. Bu nə deməkdir? Görürsünüz, tək xətlərimiz burada bir ilmə idi, atmasız ilmə. Artıq üstündə bir xətlə, bir ıxırda cizgi ilə cizmişəm. Bu o deməkdir ki, artıq burada atma olacaq. Milçəmizin üzərində atma eləyəcəyik və atmalı ilmə ilə toxumağımızı davam eləyəcəyik. İndi bunu başa salım sizə. Bunu öyrənmək üçün ilk öncə istəyirsiniz, elə mən bunu söküm sizə, ilk olaraq zəncirimizdən birbaşa atmalı ilməni öyrədim. Atmalı ilməni necə toxuyuruq? Baxın, gəldik, çıxdıq bayaqki zəncirimizə, daha zəncir toxumağı bilirsiniz deyə mən yenidən
sizə zəncir toxutdurmayacağam. Zəncirimizi toxuduq, hazır elədik. Hazır elədikdən sonra artıq indi atmalı ilməni toxumağa başlayırıq. Necə toxuyuruq? Bayaq atmasız ilmədə biz birincidən yox, ikincidən başlamışdıq. Düzdürmü? Birincidən yox, ikincidən başlamışdıq. Bu atmalı ilmədə isə birincidən yox, ikincidən yox, birinci sümbül yox, ikinci sümbül yox, üçüncü sümbüldən daxil olacaq. Çünki atmasız ilməyə boy vermək üçün biz mütləq orada əlavə boş ilmələr saxlamalıyıq. Tutaq ki, bax, 16, 17 və yaxud da 20 dənə zəncir çəkmişəm. Düzdür, əlimdə hazır zəncirim var. Mən başlamaq üçün birinci yox, ikinci yox, üçüncü ilmədən daxil olacam. Atmalı ilməni toxumaq üçün. Bir atmalı ilmə. Bunun üçün əvvəlcə atma atmalıyıq milçəmizin üzərinə. Necə edirik bunu? Baxın, parmağımızın üzərindəki sapdan bir dənə atma atırıq milçəmizin üzərinə. Artıq bizim bir ilməmiz var, bir atmamız var. Baxın, bu ilmədir, bu da atmamızdır. Və qeyd elədiyim kimi, birinci, ikinci yox, üçüncü sümbüldən daxil oluram, sümbülün lap başındakı ləçəkdən daxil oluram. Yenə barmağımın üzərindəki sapı çəkirəm. Baxın, çəkdim, üç dənə sap alındı artıq milçəmin üzərində. Biri başlanğıc ilmə idi, ikinci atdığım atma idi və üçüncü də götürdüyüm yeni ilmə. Sonra barmağımın üzərindəki sapa yenə altdan girirəm, altdan götürərək əvvəlcə sapımı bu iki ilmədən keçirəcəm. Baxın, fikir verin, iki ilmədən dartdım, oradan çıxartdım sapımı, ilməmi. Yenə də milçəmin üzərində 2 ilmə qaldı. Yenə də həmin o 2 ilmədən altdan götürürəm sapımı, 2 ilmədən keçirirəm. Bu oldu bizim birinci atması, bir atmalı ilməmiz. Baxın, belə bu şəkildə uzunvari bir naxış alınır. Yenə də artıq baxın, bu ilməni mən toxumuşam, növbəti ilməyə girəcəm. Atmamı atıram, bir atmamı atdım. Yenə də 2 ilməmin oldu. İşlək ilməm, atmam. İndi gedirəm, növbəti ilməyə daxil oluram. Yenə də baxın, ilk olaraq zəncirimdə həmin o sümbülün ilk yuxarıdakı ləçəyinə batırıram. Sapımı barmağımın üstündən çəkirəm və yenə də 3 ilmə alındı. 3 ilmə alınandan sonra əvvəlcə yenə sapı altdan götürürəm, 2 ilmədən keçirirəm. Baxın, bu şəkildə yenidən milçənin üzərində qalan 2 ilmə ilə yenə də yeni növbəti sapı çəkib altdan 2 ilmədən keçirirəm. Baxın, bu şəkildə bizim bir atmalı ilmələrimizi toxumağa davam edirik. Baxın, indi ikinci sırada işiniz daha. Yenə də atmamı atıram. İkinci növbəti sümbülə girirəm. Əvvəlcə ikisindən, sonra yenə ikisindən keçirirəm. Atmamı attım. Sümbülə gəldim, ilk ləçəyindən daxil oldum, əvvəlcə 2 sapdan, yenə də 2 sapdan sapımı keçirib işimizə davam edirik. Baxın, yenə də atmamı atdım, ilk olaraq atmanı atırsınız. Növbəti sümbülə daxil oldum, çəkdim və 2-2 toxudum. Atmamızı atdıq, növbəti sümbüldə bu şəkildə axıra qədər davam edirik. Axıra qədər davam edirik. Atmalı ilmə, bir atmalı ilməmiz də artıq bu bizim. Baxın, gəldik, çıxdıq sonuncu sümbülə. Sonuncu sümbülü yenə atmamız atıram. Sonuncu sümbülün yuxarı ləçəyinin daxili oluram. Sapımı çəkirəm. Əvvəlcə ikisini toxuyuram. Sonra yenə sapı altdan çəkirək ikisini toxuyub sıramı başa çatdırıram. Baxın. Bu şəkildə bizim bir atmalı ilmələrimiz toxunub sona çatdı. Zəncirimizin sonuna gəlib çıxdıqdan sonra dönüb qayıtmaq üçün, əgər atmalı ilmə toxuyuramsa, bir atmalı ilmə, mən bu dəfə artıq 2 dənə boş zəncir çəkməliyəm. Baxın, gəlib çıxmışam sıranın axırına, sonuna. Bu, milçəmin üzərində qalan işlək ilməmdir. Deməli, bir zəncir, bu da ikinci zəncir.
iki boş zəncir çəkirik. Yenə əlimdəki işi bu şəkildə döndərirəm, fırladıram və davam eləmək üçün yenə birinci yox, ikinci ilməyə daxil olacaq. Atmalı ilməni davam eləmək üçün. Atmama attım. Birincidən yox. Baxın, burada açıq aydın o ilmələr görsənir. Birinci yox, ikinci ilmədən. Deməli, daxil olduq. Yenə də sümbülümüzün hər iki ilməsi, hər iki ləçəyi milçəmizin üzərində görsənməlidir. Oradan daxil olub sapımı çəkirəm. Yenə də milçəmin üzərində 3 sap əmələ gəldi. Əvvəlcə ikisini toxuyuram. Sonra yenə altdan sap götürüb, o birisi ikisini, növbət ikisini toxuyuram. Bu şəkildə davam edirik. Yenə atmamı attım, daxil oldum. Sümbürün hər ikisini nəzarət edirəm ki, milin üzərində qalsın. Götürdüm, sapımı çəkdim. Bu şəkildə davam elədim. Yenə də bax, bu atmalı ilməni də tam əliniz öyrəşənə qədər haradasa 15 cm, 20 cm uzunluğunda tam naxışı öyrənənə qədər, toxunuşunuz səliqəli çıxana qədər, bütün ilmələr eyni ölçüdə olmağını öyrənənə qədər bunu davam etdirin, tam o praktikanız tam olsun, tam əliniz öyrəşsin və bununla da bizim ilk dərsimiz, toxumağa giriş dərsimiz sonlanır. Və beləliklə, baxın, görürsünüz, indi axırıncı alınan bəzəyi də sizə göstərim. Və sonuncu ilməmə gəldim. Baxın, burada görürsünüz, iki dənə boş zəncirim var idi. Və həmin o sonuncu zənciri də daxil oluram. Atmamı attıqdan sonra götürürəm. İkisini bir, ikisini də bir toxuyub tamamlayıram. Baxın, bu şəkildə bizim atmalı ilmələrimiz bəzəyi bu şəkildə alındı. Çönmək üçün, yenidən qayıtmaq üçün yenə də 2 dənə boş zəncir çəkirəm. 2 boş zəncir çəkəndən sonra çevirdim. Yenə də çevirərkən birincidən yox, ikincidən, ikinci ilmədən atmamızı attıq. İkinci ilmədən daxil olaraq deməli, atmalı ilmələrimizi toxumağı öyrənirik. Bu şəkildə davam elətdirin, sizə uğurlar və səbir arzulayıram. Məni izlədiyiniz üçün təşəkkür edirəm. Gələn dərslərdə növbəti bəzəkləri sizə öyrətməyə çalışaram inşallah.